Selamlar, kanalıma yine hoş gelmişsiniz. Ümit edirəm ki, bugünkü bol bol, dolu dolu olan vlogum hoşunuza gələcək. Əgər kanalıma abunə olsanız, məmnun olaram. Videomu bəyəndikdə isə like etməyi unutmayın. Baby bell pendirlərimi də hazırladım, süfrəyə qoydum. Uşaqlar səhər yeməklərini yeyib bitirsinlər. İndi isə sizlərlə özümün hər zaman içdiyim bir detoks suyu deməli paylaşmaq istəyirəm. Bu sudan hər zaman bədəndəki artıq şlaklardan qurtulmaq üçün, bədəndəki artıq mayədən, sudan, ödəmdən qurtulmaq üçün istifadə edirəm. Bu suları istifadə etdikdə həqiqətən də insan orqanizmində olan zərərli maddələrdən deməli bağırsaqlar təmizlənir, insanın dərisi parlaq, daha təmiz, daha gözəl görsənir və daha çox kilo məsəl üçün atmaq istəyən insanlarda su içəndə, suyu belə sularla deməli rəngləndirəndə, bu cür sular qəbul edəndə həm də metabolizmanın sürətlənməyinə yardımcı olur. Mən deməli bu detoks suyumun tərkibində xiyar, təzə zəncəfil istifadə edirəm. Həmçinin kərəviz kökündən, kərəviz yarpaqlarından da istifadə edirəm. O da çox gözəl ödəm söktürücü tərəvəzdir. Bir neçə dilim limon əlavə edirəm. Həm ətir qatsın deyə, həm də detoks təsiri olduğu üçün həmçinin nanə yarpaqları da əlavə edirəm. Və hər zaman gilası yedikdən sonra saplaqlarını saxlayıb quruduram. Onun saplaqlarından da bu detoks suyunun içərisinə əlavə edirəm. Bir az da sonda, əgər evdə varsa çubuq darçın əlavə etmək olar, yoxdursa toz darçın bir az sərpişdirmək olar üzərinə. Ondan sonra isə suyu deməli qaynadıram. Və qaynaya-qaynaya bu deməli əlavələrin üzərinə qaynar sudan əlavə edirəm. Qoyuram bir deməli neçə saat dəm alır. Bütün bu içərisində olan ərzaqların, otların, göyərtilərin bütün deməli tərkibi bu suya çıxır. Suyun rəngi biraz dəyişir. Ondan sonra mən bu suyu gün ərzində istifadə edirəm. Ödəm söktürücü özəlliyi olduğu üçün həm suya xüsusi dad, aroma qatdığı üçün, həm də arıqlamağa kömək etdiyi üçün yaşıl alma qabıqlarını əlavə etsək daha yaxşı olar, amma məndə yaşıl yox alma olduğu üçün məndə bu almanın qabıqlarını soyub həmin detox suyuma əlavə etdim. Mən bu deməli hazırladığım detoks suyunu 1 litr misal üçün bir gün ərzində içdikdə bəzən olur ki, bunu tütün dolur içmək olmur. Stəkanda məsəl üçün yarı-yarı suyla da qatıb içirəm və yaxud da özümə yaşıl çay dəmləyirəm. Məsəl üçün qaynar olur, mən həmən onu içmək istəyirəmsə, biraz bu soyuq detoks suyundan onun üzərinə əlavə edirəm. Çünki yayda adətən mən bunu soyuducuda saxlayıram ki, sərin olsun.
Ve onu da deyim ki bu suyu bir gün ərzində içdikdən sonra səhərsi günü mütləq özünü göstərir və özünü xeyli xeyli çox yüngülləşmiş hissedirsən. Səhər ac qarnına detoks suyumu içdim. İndi saç salonunda görüşüm var. Gedirəm salona. Saçımı kəstirməyə. Salonuma çatdım. Gəlim saçlarımı kəstirim. Bəli, artıq saçlarımı kəstirdim. Küləkdən bir şey göstərə də bilmirəm. İndi gəldim evə. Özümə Türk kofesi hazırlamaq istəyirəm. Mən hər zaman demək olar ki, Bakıda da, yəni illərdir Türk kofesi olaraq quru kahveci Mehmet Əfəndi istifadə edirəm. Mən kofeni istər instant kofe olsun, özü tez həll olan, istər türk kofesi olsun, şəkər əlavə eləmirəm. Əgər dadlı kofe içmək istəyirəmsə, ona süd əlavə edirəm. İndi də türk qəhvəsini bişirmək üçün cezvəyə deməli, yarım ölçü süd və yarım ölçüdə su əlavə edirəm. Çox az zəif odda deməli qoyuram bişməyə. Daha doğrusu suyu qoyuram və üzərinə də bir qaşıq və yaxud da qaşıq ölçüsündən də aslıdır. 2 qaşıq deməli əgər cəzvi biraz da böyükdürsə kofe əlavə edib qarışdırıram. Və kofeni bişməyə qoyuram. Zəif ateşdə kofe qaynayana, köpüklənənə qədər deməli gözləyirik. Ondan sonra qaynayan kofeni oddan götürürük və kofe fincanına süzürük. Bu fincanımı da çox sevirəm. Xüsusilə də bəzən çay keyfi eləmək istədikdə, az çay içmək, balaca bir fincan istədikdə, az belə zövq alaraq çay içməyə bu fincandan istifadə edirəm. Bunu da mənə Bakıda istifadə etdiyim çay, fincan idi. Qaynanam göndərdi bunu mənə ki, burada da istifadə edeyim. Ona görə hər zaman belə xüsusilə də kofe üçün istifadə eləmək rahat olur. Türk qəhvəmi içdim, nuş elədim. İndi isə başlayıram nahar yeməyini hazırlamağa. Nahara çox fikirləşdim, bilmədim nə hazırlayım. Axır qərar verdim ki, deməli, çəkilmiş toyuq ətindən pomidor və biber dolması hazırlayım. Nəsə fərqli bir şey olsun. Və deməli, toyuğun filesini və bud dibi ətini birlikdə çəkmişəm. Tavada onu deməli bişirəcəm. Ətə, yəni zövqümüzə görə duz, istiot, sarı kök, sevdiyimiz ədviyyatlardan əlavə edirəm, qarışdırıram və bişirməyə biraz da yağda azca qovrulmağa davam edirəm.
Mən istiotlardan demək olar ki, əksər hallarda deməli bütöv istiotlardan istifadə edirəm. Bu isə deməli rainbow peppercorns-dır. Yəni ki, rəngarəng, yəni içərisində həm qara, həm ağ, həm qırmızı, həm çəhrayı deməli istiotlar var və onları mən öz dərmanımdan üyüdürəm. Elə istifadə etdikdə daha ətirli, daha dadlı olur. Mən elə sevirəm istiotu. Bu isə cayenne pepper-dir. Yəni bir azca deməli acı biberdir. Bu isə biraz crushed chili, yəni ki pul biber bir azca əlavə edirəm. Acıları çox əlavə etmirəm, çünki uşaqlar yedikdə onlar üçün ədviyyatlı və acı olmasın deyə. Dolmalarımı içərisinə yığmaq üçün biberlərimi hazırlayıram. Biberlərin baş hissələrini kəsib içərisindən özəyini çıxarıram və içərisini duzlayıram. Qapağı uzundur, əgər qapağındakı saplağı uzundursa, onu biraz kəsirəm. Tərəvəzlərimin içərisini duzlayıram ki, içərisinə qiymə qoyub bişirməyə qoyanda yeməyin duzu az olmasın. Ətə vurduğum duzdan əlavə. Pomidorların da oturacaq hissələrindən kəsirəm. Sonra qaşıq vasitəsilə içərisindən zoğunu, özəyini onu da çıxardıram. Onu da içərisini duzlayıram. Biz qızı xorəklərdə, xüsusilə də ətli xorəklərdə turşulardan istifadə etməyi çox sevirik. Bu növbə-növ turşuları anam göndərib Bakıdan. Deməli, bu indi istifadə etdiyim zoğal turşusudur. Biraz da kərəyağı əlavə edirəm. Bu taxta qaşıqdan çox xoşum gəlir. Çox istifadəsi, forması rahatdır. Bunu istifadə etməyi çox sevirəm. Həm də zeytun yağı. Zeytun ağacından hazırlandığı üçün çox təbii, yəni orqanik bir taxta qaşıqdır.
Deməli, pomidorların özəklərini çıxartdıqdan sonra həmin özəkləri, pomidorun biraz da orada suyu var, onu doğrayıb ətin içərisinə əlavə edirəm. Biraz da ətə zoğal turşusu əlavə edirəm ki, həm biraz dad qatsın, həm biraz rəng qatsın. Biraz ətin içərisinə kərə yağı əlavə edirəm. Və başlayıram biberlərin içərisinə, sonra da pomidorların içərisinə ətli içlikdən, toyuq ətindən qoymağa. Qoyuram və qapaqlarını da örtürəm. Biber qapaqlarını biberlərin başına qoyuram, üstünə qoyuram. Emiliyada deməli mən mətbəxtdə iş görən zaman hər zaman mənim yanımda olur. Çox kömək eləmək istəyir, hər şeyə baxır, toxunmaq istəyir, o da eləmək istəyir. Mən nə eləsəm Emiliya mənim yanındadır. Və nəhayət ki, pomidorların da içərisinə qeymələ, toyuq əti ilə doldurdum, qapağını örtüb, qamısını qazana yığıram. Üzərinə azca su əlavə edib, qazanın qapağını örtdüm və qoydum orta qutdan düşməyə. İndi isə yüngülvari bir salat hazırlamaq istəyirəm. Pomidor, xiyar, biraz soğan, ənənəvi. Kəsdikcə, təbii ki, Emilia da məni izləyir. Oradan mənə deyir ki, mənə də xiyar ver, mənə də pomidor ver. Mən də hər kəsdiyim şeydən, əgər istəyirsə, verirəm, dadına baxır.
Və budur, dolmalarım artıq hazır oldu və mən onları boşqaba, deməli, servis edib süfrəyə qoyuram. Ədviyatlarımı da yerinə yerləşdirirəm, şkafıma yerləşdirirəm. Yemək yedikdən sonra uşaqlar atalar ilə birlikdə, deməli, parka gəzməyə getdilər. Biraz da oradan mənim üçün görüntü çəkib gətiriblər ki, mən də öz vlogumda paylaşım. Mən də sizlərlə onu bölüşmək istəyirəm. Kızım da parkta oynayarken bilir ki ben böyle şeyler sevirim. Hemşe gelirken gezmeye, parka, meşeye, böyle maraqlı təbiyyat məhsullarından, yarpaqlarından, bu qozalardan, müxtəlif yarpaq deməli ölçüləri olur, cürbəcür. Onlardan toplamağı sevirik. Bugün de gelende kızım bunları yığıp getirip benim için. Ben de bunları böyle bu cür değerlendirmeyi düşündüm. İndi İngiliz çayından gözəl bir təzə qəşəng çay dəmləyirəm. Biz ailəvi oturub və yaxud da qonşularla, özümüz evdə yoldaşımla, bəzən olur ki, uşaqlarla sevirik ki, çay dəmləyək, oturaq gözəl bir çay süfrəsi hazırlayıb, çay içək, ailəvi söhbət edək. İndi də yoldaşım qənd istəmişdi deyə qənd qoyacağım süfrəyə. Bu şokoladı, plitka şokoladı isə ilk dəfə də alıram. Cadbury-nin deməli dark milk çokoladıdır. Dadını da çox bəyəndim. Çünki Cadbury-nin adətən şokoladları südlü olur.
Bu isə dark milkdir. Yəni tünd, yəni şokoladlı nisbətən südlü olsa da və dadı da çox yaxşı idi və kalorisi də 3 plitəsində 79 kalori var idi. Səhv etmirəmsə. İndi hazırladıqlarımı deməli bir yerə toplayıb həyətə çıxacağıq və çayımızı balkonda içəcəyik. Dəmlədiyim çay sadə Seylon çayıdır. Mən isə onu daha da dadlandırmaq üçün zövqümüzə uyğun olaraq deməli kəkli otu, ramaşka çiçəkləri, çoban yastığı və hil əlavə etmişəm. Biz belə daha dadlı, ətirli olan da çayları çox sevirik. Ədvalı çaylar həm də faydalı olur. Məsələn, çoban yastığı ilə dəmlənmiş çaylar insanı rahatlandırır, yorğunluğunu çıxardır. Yaşıl çay insana gümrahlıq verir. Kəkli otu insanın bədəndə soyuq dəymə, bir narahatlıq, nasazlıq varsa onu çıxarmağa kömək edir. Həmçinin də hil, darçın və digər ədvalar. Soyuducumda biraz təmizlik işlərə aparmaq istəyirəm. Bir az yüngülvari səliqə yaratmaq istəyirəm və bu görüntüləri də sizinlə paylaşıram. Bugünkü vlogum bu qədər idi. Düşünürəm ki, rəngarəng, dolu-dolu bir vlog oldu. Əgər bəyəndinizsə, abunə olub like etməyi unutmayın. Sağ olun.